Şanslılar niyə şanslıdırlar? Bəxtiyarları bəxtiyar edən şey nədir? İnsan həyatdakı şansını dəyişə bilərmi? Bu sualların cavabı sizə maraqlıdırsa, diqqətiniz məndə olsun. İngiliz psixoloq Richard Wiseman şansı araşdırmaq məqsədi ilə 400 nəfər üzərində maraqlı bir təcrübə keçirmişdi. Əvvəlcə onları özlərini şanslı hesab edənlər və özlərini şanssız hesab edənlər olaraq iki qrupa ayırır. Hər iştirakçıya xüsusi hazırlanmış bir qəzet verir və oradakı şəkilləri saymalarını istəyir. Səhifələrin birində səhifənin tam yarısını tutacaq böyüklükdə bir elan yerləşdirir. Kim bu elanı görsə 250 funt sterling mükafat alacaq. Şanslı olduqlarına inananlar dərhal o elanı fərq edirlər. Özlərini şanssız hesab edənlər ancaq şəkilləri sayırlar. Diqqət edirsinizsə, bu təcrübədə hamıya eyni şərtlərlə mükafat qazanmaq fürsəti verilməsinə baxmayaraq, şanssız olduqlarına inananlar fürsəti qaçırdırlar. Richard Wiseman başqa bir eksperimentini bir kafedə aparır. Yerə pul atır və içəri girənlərin davranışlarını müşahidə edir. İçəri girən ilk insan yerdəki pulu götürür, kofe içir, kafedə oturan birinə salam verir və söhbətə başlayır. Söhbət elədiyi şəxs iş adamıdır. Tanışdıqdan və söhbətdən sonra müsahibiyə dəvət alır. Ondan necə bir gün keçirdiyini soruşduqda çox şanslı olduğunu, əvvəlcə yerdən pul tapdığını, sonra da çox varlı bir biznesmenlə tanış olub iş təklifi aldığını deyir. Kafeyə girən ikinci insan isə pulu görmür. Kofe istəyir, orada oturan adama salam verir və çıxır. Ondan keçirdiyi gün haqqında təəssüratlarını soruşanda adi gün keçirdiyini deyir. Bu nümunələrdə biz şanslı insanların fürsətlərə açıq olduğunu və yeni təcrübələrə rahat yanaşdığını görürük. Yəni, şansın zihniyyətimizlə bağlı olması barədə qənaət hasil edirik. Bəlkə bəzilərimiz anadan şanslı doğuluruq. Bəlkə bəzi insanlar doğuşdan şanssızdırlar. İnsanın döllənmə prosesində 300 milyondan çox toxumdan cəmi biri sağ qalır. Bu vizyonu izləyə bilirsinizsə, o 300 milyonluq rəqabətdən sağ çıxanlardansınız. 300 milyonda bir şansla dünyaya gələn insanın bəxtsizlikdən şikayət eləməsi məntiqlidirmi? Dünyaya gəlmişsinizsə, deməli şanssızsınız. Şanslılar niyə şanslıdırlar adlı videomu izləyə bilərsiniz. Niyə bəzi insanlar çox şanslı olduqları halda digərləri deyil? Dünyaya şanslı gəldiyiniz halda sonradan nə olur ki şansınız azalar. Şans körlüğünü yaradan şey nədir? Bəziləriniz uşaqkən başqalarının valideyninin ona velosiped aldığını və ya tez-tez gəzməyə apardığını görmüsünüz. Kaş ki, mənim də valideynlərim onlar kimi olardılar deyib köks ötürdüyünüz anlar az olmayıb. Nəsə istəyərdiniz, etiraz edərdilər. İstəklərinizə israr edəndə isə cəzalandırılardınız. Pis hiss eləməyi çoxlu təcrübələrdən öyrənmişsiniz. Başqalarının pis hiss elədikləri zaman bəxtlərindən şikayət etdiklərini öyrənmişsiniz. Dərsə hazırlaşmırdınız, tərslikdən də müəllim həmin gün dərsi danışmağa çağırardı. Bəxtim gətirmədi deyib düşünərdiniz. Gizlin işlərinizin üstü açılardı, kinonun maraqlı yerində işıqlar sönərdi və ya kompüterdə yazının bitməsinə az qalmış kompüter donardı. Başqalarının şanssızlıq inanclarını modelləmişsiniz. Adamınki gətirməyəndə gətirmir. Mən şansıma nə deyim? Hardadır məndə o bəxt? Qara bəxt, qara zolağa düşmək kimi məcazları əzbərləmişsiniz. İclasa və ya tədbirə tələsdiyiniz zaman üstünüzə meyvə şirəsi dağılanda, aşıq olduğunuz biri ilə görüş fürsətini yaxaladığınız anda, müdür əlavə iş tapşıranda özünüzü şanssız hiss etmişsiniz. Üzləşdiyiniz negatif təcrübələri şanssızlıq inancları olaraq zehninizə kodluyursunuz. Əlimi nəyə atıramsa boş çıxır, heç bir işim alınmır, elə bismillah eləmək istəyirəm ki, nəsə qəmbərqulu çıxır. Şanssızlıq inancları həyatınıza çox mani olur. Ancaq əxlaqsızların bəxtinin olduğuna inanırsınızsa, əxlaqsızlıqla bəxti emosional və məntiqi olaraq şərtləndirmişsiniz. A olmalıdır ki, B olsun şəklində şərtləndirmənin nəticəsində əxlaqsız olmaq istəmədiyiniz üçün bəxtdən də imtina etmiş olursunuz. Sevilmədiyinizi bəxtsizlik hesab edirsiniz. Hörmət görmürsünüzsə, bəxtsizlik hesab edirsiniz. Şans yazıq neynəsin? Sizə xidmət eləmək üçün ona heç bir şans bıraxmamısınız. Bəzilərinin sizdən daha təminatlı ailələrdə böyüdüyünü və sizdən daha çox şeyə sahib olduğunu görəndə dünyaya gəldiyiniz ailə sarıdan bəxtinizin gətirmədiyini hiss eləmişsiniz. Doğulduğunuz ailəni seçə bilməzsiniz. Ancaq şans inanclarınızı gücləndirə bilərsiniz. Nəyə inansanız onu yaşayarsınız.
Məntiqi olaraq bilirsiniz ki, nə isə bacarmasanız bu şanssızlıq deyil, bacarıqsızlıqdır. Ancaq bunu şuuraltı olaraq, həm də şanssızlıq olaraq zihninizə kodluyursunuz. Şans şansa hazır olanındır. Həyatın ayrı-ayrı sahələrinə aid şans inanclarınız var. Sevgidə bəxtim gətirmir, işdə mənimki gətirir. Dostlardan naxşım zəifdir. Rəhbərliklə bağlı həmişə bəxtim gətirir. Lotereyada çox şanslıyam. Əksər insanlar uğursuzluqlarını şansla əlaqələndirir. Bəzən hətta sinonim kimi istifadə edirlər. Yəni, kariyerada uğursuzluqlar məndən əl çəkmir ifadəsi, kariyerada bəxtim gətirmir mənasında işlədilir və ya tərsinə. Kiraya ev axtarır, baxdıqları evi bəyənmir və bəxtindən şikayətlənir, bəxtinə bir dənə də normal ev çıxmır. Mal satırmır, bəxtsizlikdir. İş getmir, bəxtsizlikdir. Uşağın tərbiyəsi qani eləmir, bəxtsizlikdir. İmtahanda az bal yığırsınız, bəxtsizlikdir. Yol polisi ilə sözünüz çəp gəlir, bəxtsizlikdir. Gəzməyə gedəcəksiniz, tufan başlayır, bəxtsizlikdir. Qonşuda biri var, ayağı çox ağırdır. Qabağıma çıxanda həmin gün işlərim tərs gedir, deyirsiniz. Şansınızı qonşunuzun ayağı ilə şərtləndirmişsiniz. Vəzifə bölgüsündə sizin payınıza daha ağır işlər düşürsə, bəxtinizin gətirmədiyini düşünürsünüz. Arzularınıza çata bilmirsiniz, bu vəziyyəti bəxtsizlik adlandırırsınız. Parkinqdə maşını saxlamağa yer tapmırsınız, mənim bəxtimdən də deyirsiniz. Gözlədiyiniz cavab gecikir, mənə çatanda həmişə belə olur deyirsiniz. Şansınızın gəlmədiyi üçün özünüzü şanssız hesab edirsiniz və gələn şansları qaçırdığınız üçün şanssız olduğunuzu düşünürsünüz. Nə isə alındıra bilməyəndə ətrafınızdakılardan tez-tez eşitdiyiniz öz bəxtindən küs dil qəlibi öz bəxtindən küs inancına çevrilir. Bəziləriniz görəsən haçansa ürəkdən bir Allaha şükür deyəcəmmi deyə inamsızlıqla əzab çəkirsiniz. Bəxtindən şikayətlənmə deyəndə də həyatımda yaxşı bir şey olmur. Necə bəxtimdən şikayətlənmirim deyirsiniz. Heç nə istədiyim kimi getmir. Hərranı fırranıb hər şey mənim başımda çatlayır. Depressiv vəziyyətlərdə şanssızlıq düşüncələri və inancları aktivləşir və zihninizdə uzun müddət onlayn olur. Yaxşı bir şey haqqında düşünmək istədiyiniz zaman şanssızlıq inancları sizi sabotaj eləyir. Bu bəxt ki məndə var, neynəsəm də alınmayacaq deyirsiniz və energetikanız zəifləyir. Şansın gəlməməsindən başqa, gələn şansı qaçırmağınızla bağlı inanclarınız var. Səbirsizliyimə görə çox şansı qaçırmışam. Ağılsızlığıma görə çox şansı qaçırmışam. Acıdilliyimə görə çox şansı qaçırmışam. Çobu tərəkkətlərimə görə çox şansı qaçırmışam və s. və ilaxır. Burada dayanın. Bəxtinizin köhnə qayığının ləngər vurmasından şikayətlənmək yerinə bəxt inanclarınızı dəyişməyə qərar verin. Unutmayın ki, hətta xarab saat da gündə 2 dəfə düz göstərir. Özünüzə verdiyiniz sualları dəyişin. Buradakı yaxşı şey nədir? Sualını özünüzə verin. Əmin olun ki, ən negativ hadisədən belə pozitiv nələrsə tapa bilərsiniz. Şans inanclarınızı dəyişdirin. NAT təlimlərində şans inanclarının dəyişdirilməsi üzərində çox çalışmalar edirik. Yeni il və dünya azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə keçirdiyimiz dəyişim kampaniyası çərçivəsində möhtəşəm NAT diploma proqramına qoşulanlara şans inanclarının dəyişdirilməsi workshopunda iştirak haqqı və bir fərdi seans hədiyyə olunur. Bu fürsəti yaxalaya bilərsiniz. Şansınızın yelkənlərini təzəliyin və gözəlliklərə doğru irəliyin. İnandıqlarınızı yaşayırsınız. Hər birinizə hər sahədə gözəl şans arzuluyuram. Hələlik.